Niyə insanlar məsəl üçün də hasan yolla məhsul əldə etməyə çalışır? Onlar buna məcburdurlar. Ona görə ki, bu dəqiqə qlobal rəqabət gedir, deməli bazar rəqabəti gedir. Baxın, deməli xaricdən ucuz qiymətə genetik modifikasiya olunmuş məhsullar gətirilib bazara çıxardılanda yerli təbii məhsullar onunla rəqabətə apara bilmir. Deməli o olur 1 manat kiloqramı, yerli məhsul olur 2 manat. Əhalinin sosial vəziyyəti aşağı olduğuna görə 90%-i 1 manatlıq ucuz məhsul almağa çalışır. Bu kəndli, bu təsərrüfatçı, bu fermer artıq görür ki, bu GMO toxum əksə biraz artıq məhsul götürəcək, bu dərmanları vursa biraz artıq məhsul götürəcək, pestisidləri vurur, azot vurur, digər şeylər vurur ki, həşəratlar tamamilə məhsul olsun, bir dənə də məhsul zədələnməsin, tam maksimal məhsul götürsün ki, bu satışdan bir şey qazana bilsin. Əks halda bu faydalı bir məhsul əkib, iki qat qiymətə satsa, sata bilməyəcək, bunun maya dəyəri baha başa gəlir. Ona görə bunun məcburdur. Və bu məcburiyyət ilkin dövrdə ona qazanc gətirir biraz. Bir-iki ildən sonra onun torpağı tamamilə sıradan çıxır. Torpaq faydalı mümbit qatını itirir, mikroorqanizmləri itirir, faydalı bakteriyaları tamamilə itirir, qüvvədən düşür və şoranlaşır və tamamilə bu əldən çıxır. Sonraki illərdə o heç bir məhsul götürə bilməyəcək, bir neçə il bununla mümkündür. Bu, strateji bir məsələdir. Bunu adi kəndli bəlkə də dərk edə bilmir, başa düşə bilmir. Amma bu, dövlətin müvafiq strukturları bunu başa düşməlidir, izah eləməlidir, göstərməlidir, elmi şəkildə yanaşmalıdır ki, bu ölkənin torpaq fondudur, bu mənim deyil. Mən bura əkirəmsə, bu həm də xalqındır, ölkənindir. Mən bunu zəhərləyirəm, sən orada torpağı zəhərləyirsən, sabah bizim ölkəmizdə məhsul bitməyəcək.